Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Gəncə şəhər başpolisi idarəsinin əməkdaşlarının keçirdiklər əməliyyat tədbirləri nəticəsində küllü miqdarda narkotik vasitə dövrədən çıxarılıb. Şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsinin Ərazi üzrə Polis Bölməsinin əməkdaşlarının keçirdiklərı əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən, əvvəllər məhkum olunmuş Səbuhə Əliyev saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman küllü miqdarda narkotik maddə olan heroin aşkar olunaraq götürülüb. Nizami Rayon Polis İdarəsinin əməkdaşlarının keçirdiyi digər bir əməliyyat axtarış tədbirləri nəticəsində isə qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Arif Abbas saxlanılıb. Polis idarəsində üzərindən heroin aşkar edilən Arif Abbasov narkotik maddəni 20 manata aldığını etiraf edib. Əlaqə telefon, telefonla əlaqəyə çıxdım. Pulu zibil qutusunun altına qoydum. Ordan heroini götürdüm öz istifadəmim üçün. Uzaqlaşırdım ki, polis əməkdaşları yaxaladı. Üzərimdən heroin Gəncə şəhər baş polis idarəsinin Kəpəz rayon polis idarəsində əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən 3 nəfər saxlanılıb. İdarənin ərazi üzrə polis bölməsində əməkdaşlarının keçirdikləri əməliyyat zamanı şəhər sakini Orxan Abdullayev saxlanılıb, üzərindən aşkar olunan narkotik maddə olan metamfetamin müvafiq ekspertizaya göndərilib. Bundan başqa Kəpəz rayon polis idarəsində şəhər sakinləri Cavid Məylovun və Elşad Abdullayevun üzərlərinə xəstə bağış keçirilən zaman onlardan metamfetamin və heroin aşkar edilib. Özün tapdığım o pateni belə polislər gəldi, tutdu, gətirdi, üstümdən çıxdı, istifadə edirəm də xəstədənəm, qolum, başım da belə. Keşnəni də tapdılar, təqdim edəllər istintaqa, heç nə. Mən də etiraz edəmədim. Baş İdarə əməkdaşları da narkotiklərin qanunsuz dövrəsinə qarşı əməliyyat tədbirləri keçirib. Cinayət axtarış idarəsində əməkdaşları şəhər sakini Ceyhun İbrahimovda heroin aşkar edərək barəsində toplanan cinayət materialını istintaqa göndərib. Narkotiklərlə mübarizə bölməsində əməkdaşlarının keçirdikləri analoji tədbirlər nəticəsində isə şəhər sakini Namiqəliyev saxlanılaraq bölməyə gətirilib. Onun zərinəndən isə narkotik maddə olan heroin aşkar edilərək götürülüb. Aşkar edilən maddi sübutlar müvafiq ekspertizaya göndərilib. Faktlarla bağlı Gəncə şəhər başpolisi idarəsində İstintaq və Təhqiqat idarəsində araşdırmalar davam etdirilir.